Salam, hər birinizi bir daha xoş gördük. İndi isə 5-ci sinifin 6-cı mövzusu, yəni dərs 6, vurma və bölmə əməlləri ilə tənliklər. Bu da çox asandır, çətin mövzu deyil və bütün tənliklərin gəlib axır variantda dayanacağı yer nöqtələrdən biri budur. Yəni bunu bilsəz, bütün tənliklə ən böyük tənlikləri belə işləmək sizin üçün asan olacaq. İhtiyac 4 dənə əməl var. Vurma, bölmə, toplama, çıxma tipini bilsək, qalan böyük tənlikləri parçalama növləri nəzərə alaraq gəlib axırda bunları da dayanacağıq. Təbii ki, yəni bütün siniflərdə sadəcə belə asan yox. Axır hissələr bu nömrəyə gəlib çıxacaq. Hər şey, hər nə varsa özəldən asılıdır. Yəni bir nömrə güclü olsa qalanı asandır. Keçək vurma haqqında danışaq. Vurma ibtidai sinifdə öyrəndiyimiz vuruq-vuruq hasil qaydasıdır. Vuruqlardan birini tapanda hasil məlum vuruğa bölünür. Baxaq. Məçul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. Hər hansı bir ədədi x-a vururlar, digər bir məçul bir cavab alınır. Və o zaman mən axtarılan ədədi tapmaq üçün hasili məlum vuruğa bölməliyəm. X bərabər b böl a. Vuruq fərqi yoxdur, harda olursa. X vurulsun a bərabər b olarsa, yenə b-ni a-ya bölməliyəm. X-i tapmaq üçün. Məçul bölünəni tapmaq üçün böləni qismətə vurmaq lazımdır. X-i A'ya bölüblər, B qalıb. Onda X-i tapanda A'nı B'ye vurmalıyım. X bərabər A var B. Məçul böləni tapmaq üçün böləni qismətə bölmək lazımdır. A bölünsün X bərabər B. X bərabər A böl B. Yəni bunu necə qısa demək olar? Və 4-cü sinifdə öyrəndiyimiz qayda nə idi? Bölünən, bölən, qismət. Bölünəni tapanda, bölən qismətə vurulur. Böləni tapanda, bölünən qismətə bölünür. Vuruq-vuruq hasil. Vuruqlardan birini tapanda hasil məlum vuruğa bölünür. Digər vuruğu tapanda hasil digər məlum vuruğa bölünür. Bu əvvəli. İndi keçək xırda tənliklərə. Baxaq, M-i 9-a vurub 63 almışıq. Bəs M-i necə alaq? Yəni vuruqlardan biri 9-a vurulub. Hasili məlum vuruğa bölməliyəm. 63-ü 9-a bölüb 7 alıb. X-i 4-ə vurub 12 alıb. Vurğu tapıramsa 12-ni 4-ə böləm, 3 alıram. Baxaq, 11-i x-a vuranda 33 eləyib. Yadınıza nəyi saxlayın ki, ədədlə dəyişən, yan-bayan görəndən bilin ki, onların arasında vurma işarəsi var və bu yazılış zamanı yazılmır. Yəni, yazıla da bilər, yəni çox bir üstünlük cəhətdən yazılmır. 11x 33 isə x-i tapanda 33-ü 11-ə bölməliyim. 8x bərabər 60, yəni 8-i hansı ədədə vuranda 64 eləyər? Onu tapmaq üçün 64-ü 8-ə böləcəm, cavabı tapmış olacam. 5x bərabər 100, x-i tapanda 100-ü 5-ə bölməliyəm. X-i 10-a vurub 120 almışıq. X-i tapanda 10-da hasili bölməliyəm məlum vuruğa. Yəni 120-ni 10-a bölməliyəm, 12. X-i 3-ə vurub 36 almışıq. X-i tapanda 36-nı bölməliyəm 3-ə. X bərabər də 12. 6-nı vurmuşuq, X-a 42 almışıq. X-i tapanda 42-ni, yəni hasili məlum vuruğa böləcəyik. 12x bərabər 144. X-i tapanda 144-ü böləcəm 12-yə. Məsul olacaq 12. 3x bərabər 93. X-i tapanda 93-ü bölməliyəm 3-ə, x-i də bərabər 31. Yəni 3-ü 31-ə vursam 93 ifadəsini alaram. 12 bölünsün x bərabər 4. 12-ni nəyə böləndə 4 alaraq? Tapmaq üçün böləndə axı. Böləni tapanda bölünən qismətə bölünürdü. 12 bölü 4 bərabər 3. X-i 20-yə bölüb 5 alıb. X bölünsün 20 bərabər 5. Böləni tapanda bölən qismətə vururlar. 20 vur 5, 100. X-i 2-yə bölmüşü 1400 almışıq. Bəs x-i nədir? Böləni tapanda bölən qismətə vurulur. 2 vur 1400, 2800. X-i 5-ə bölüb 23 alıb. X-i tapanda 5-i 23-ə vurmalıyıq, 115. N-i 21-ə bölüb 5 alıb. N-i tapanda 21-ə 5-ə vurmalıyıq, 105. 66-nı x-ə bölüb 6 alıb. X-i tapanda 66 bölü 6, 11. 18-i x-ə bölüb 2 alıb. Böləni tapanda bölünən qismətə bölünür. 1225 bölünsün x bərabər 35. X-i tapıramsa 1225-i böləcəm 35-ə, bu da eləyəcək 35, yadınızda saxlayın, 35-in kvadratı da 1225. Kvadrat nə? Eyni bir ədədə öz-özünə vuranda alacağımız ifadə.
X'i 8'e bölende 31 alıbsa, bölünene tabanda, bölen qismətə vurulur. 8 vur 31. X'i 7'ye bölende 13 alıbsa, X beraber 7 vur 13. Bitti.